Elnur Şükürova da ona göre həbs eləyiblər ki, biraz bu epizodlar çoxalsın. Ve siz gördünüz burada baş prokurorluğun o israrla Azərbaycan Respublikası Cinayet Məcəlləsinin 312-ci maddəsi var, nüfuz alveri. Ve nüfuz alverini ciddi cəhdlə bunu birləşdiriblər ve hakim de her proses zamanı bu maddeleri bir-bir oxuyur. Halbuki o maddelerin heç birini nə Əvəz Zeynallıya, nə də Elnur Şükürova adiyyatı yoxdur. Siz təsəvvür edin ki, baş prokurorluq indiyənə qədər məhkəmə prosesinə görürsünüz, mən necə əsəbsizəm, necə sakitəm. Görünən odur ki, bunların gördükləri iş, yəni istintaq araşdırması güya ki, aparıblar cinayeti ortaya qoymaq üçün, hamısı darmadağın olur. Yəni, Kamran Əliyev, biz indi hələ xatırlayırıq ki, nə üçün Kamran Əliyev də bu qədər Əvəz Zeynallıya qarşı o belə, necə deyərlər, hiddət, qəzəb nədən ibarətdir? Kamran Əliyevin yaxın bir adamı ilə bağlı bizim Xural televiziyasında bir nəfərin çıxışı olubdu, onların yerlisi olubdu həmin adam və biz çalışacaq ki, həmin videonu yenə də ictimaiyyətə təqdim eləyək. O çıxışdan sonra Kamran Əliyev özünə yer tapa bilməyib, görünən odur və ona sifariş veriləndə sanki bir necə deyərlər, bir çoxdan gözlədiyi bir hadisə olub ki, tez sələm tələsik bu işin üzərinə düşüblər. O dərəcədə düşüblər ki, iş saatindən kənar saatlarda da bunlar adamlar çağırıblar, dəvət eləyiblər, gələ bilməyənin arxasınca maşın göndəriblər, işi tələm tələsik veriblər məhkəməyə, məhkəmə də səhər saat 6-ya qədər gözləyiblər ki, necə eləyək ki, Əvəz Zeynalını həbs eləyək. Təsəvvür edin ki, Əvəz Zeynaldan təxminən bir gün yoxsa iki gün sonra Elnur Şükürov həbs olunubdur. Və bunlar görürlər ki, ortada cinayət yoxdur. Bu cinayəti biraz necə böyüdək, Elnur Şükürovu da qatıblar bura. İndi də deyirlər ki, 30-a yaxın şahid var. Siz təsəvvür edin ki, mən bunu necə deyərlər, bir vacib məqam kimi toxunmaq istəyirəm. Bunlar hər həftə 3 nəfər şahid gətirirlər. Hakim də o yerli, yersiz bu məhkəmə prosesini uzatmağa çalışır ki, bunların elədiyi həftədə bir dəfə 2 saatlik məhkəmə prosesində bu 3 nəfəri sağa sola suallar bu verir, o verir, bu məsələni bitirmiş hesab eləyirlər. Amma avtomatik olaraq bu adamların heç bir cinayəti olmadan, heç bir günahı olmadan bu adamlar həftədə bir dəfə olmaqla və aylar çəkəcək ki, bu 30 şahidi çağırsınlar və belə çıxır ki, Əvəz Zeynallı ən azı il yarım burada heç bir günahı olmadan, heç bir şey olmadan burada saxlanılır. Və Əvəz Zeynallı 2011-ci ildə həbs olunanda Ramiz Mehdiyevin prezident aparatının rəhbəri Ramiz Mehdiyevin sifarişi ilə onda demişdi ki, YouTube kanallarında da var həmin video görüntü ki, mən Ramiz Mehdiyevin girovuyam dedi. Və bugün də o ifadələri istifadə eləyirdir. Mən filan kəsin girovuyam, mən filan kəsin. Mən yenə də bugün dövlətimizə hörmət əlaməti olaraq o adamların adını çəkmirəm, qorxuram deyə yox. Mən heç kəsdən qorxmuram da, çəkinmirəm də. Sadəcə dövlətimizə hörmət əlaməti olaraq və bunu da bir-iki məhkəmə prosesində eləyəcəm, daha sonra eləməyəcəm. O adamlar özlərinə hörmət eləyirlərsə, hörmətlə yanaşırlarsa, adlarının ictimaiyyətdə, ictimaiyyəti sayırlar, saymırlar, bu artıq gələcəyin məsələsidir ki, bu nə cür təsir eləyir ictimaiyyətə bu ifadələri işlətmək. Amma növbəti məhkəmə proseslərində əgər bu adamlar o qara, mənfur əllərini üzərimizdən çəkməsələr, mən onların adlarını bir-bir çəkəcəm buradan. Prezidentin yanındadılar, ətrafındadılar. Prezidentə yalan, yanlış məlumatlar veriblər vaxtı ilə Əvəz Zeynalının həbsi ilə bağlı. Və bugün də məlum olur ki, bu məhkəmə prosesində necə bizə deyirdilər ki, biraz hövsələli olun, biraz səbirli olun, məhkəmə prosesi geçsin, məsələlər aydınlaşsın. Aydınlaşır məsələlər. Və bütün baş prokurorluğun düzüb qoşduğu o istintaq materiallarında, düzüb qoşduğu epizodların hamısı, üzr istəyirəm, hamısı darmadağın olur. Yəni, burada nə mənası var bu adamları, hansı cinayətinə görə bu adamları həbs eləmişsiniz? Məsələ odur, sual odur, hansı cinayətinə görə? Siz təsəvvür edin ki, həmin şahidlərin içərisində, həmin o deyirlər ki, 30 nəfər keçən dəfə deməli vəsatət qaldırdı vəkillərimiz ki, ev tustaqlığına buraxılsın Əvəz Zeynallı. Sizin əgər bu cür dəmdəskanla prosesi uzatmaq niyyətiniz yoxdursa, adamı ev tustaqlığına buraxın və şahidləri çağırın, dəvət eləyin, hamı gəlsin desin ki, Əvəz Zeynallının cinayəti nədir? Əgər siz bunu eləmirsinizsə, deməli Əvəz Zeynallı siyasi sifarişlə, o süni sürətdə həbsdə saxlanılmaqla susturulmasıdır. Əvəz Zeynallı ötən dəfə də dedi ki, mənim məsələm mətbuat məsələsidir. Mən mətbuat nümayəndəsi olaraq, tənqidçi jurnalist olaraq, ona görə mən burada həbsdə saxlanılıram və mən də prezidentin yanında 5-3 nəfərin girovuyam.
Əvvəl Ramiz Mehdiyevin girovuydu. Yenə də o da prezident, prezidentə yaxın adamıydı. Bugün də prezidentə yaxın olan 5-3 nəfərin girovuyam. Yəni siz bu ümumiyyətlə hüquqi dövlətdirmi Azərbaycan? Azərbaycan hüquqi dövlətdirmi? Mən Azərbaycan prezidentinə müraciət edirəm. Görürük, nailiyyətlərimizi görürük, jurnalist olaraq aktivik, bilirik. Bilirik hansı proseslər gedir ölkədə. Amma ölkədə təkcə o necə deyərlər, xarici siyasətlə yürümür ki ölkə. Həm də daxili siyasətdən gedir söhbət. Əgər həqiqətən də bu qanunlu dövlətdirsə, həqiqətən də Azərbaycan qanunlu dövlətdirsə, Azərbaycanın qanunlarına hörmətlə yanaşaraq məsələlər o necə deyərlər, araşdırılmalıdır. Yoxsa ki Əvəz Zeynalı tənqidçi jurnalistdir, Əvəz Zeynalı 5-3 nəfər məmuru tənqid eləyib deyə nə vaxtsa Kamran Əliyevin atası ilə bağlı bir nəfər çıxıb ekranda danışıb deyə Əvəz Zeynalı bugün həbsdə saxlanılmamalıdır. Bunda heç bir cinayət yoxdur. Əgər həqiqətən də məmurlar haqqında danışmaq cinayətdirsə, o zaman zəhmət olmasa, zəhmət çəksinlər, Azərbaycan Respublikasının cinayət məcəlləsinə əlavə bir maddə daxil eləsinlər ki, məmurlar haqqında danışmaq cinayətdir. Və həmin neçə ildə, neçə ilə qədər cinayət məsuliyyətinə cəlb olunur. Biz həm də müstəqil mətbuat olaraq ictimai nəzarəti təmin eləməyə çalışmışıq. Biz çalışmışıq ki, həqiqətən də neqativliklər haqqında prezidentə müraciət edir. Müraciət eləmişik ki, siz baxın ki, ölkədə nə baş verir. Və bütün neqativliklərin başında da prezidentin təyin elədiyi məmurlar dayanır. Yəni, o məmurları mən təyin eləməmişəm, Əvəz Zeynalı təyin eləməyib, siz eləməmsiniz. Bunu prezident təyin eləyibdir və biz də həmin onların fəaliyyəti ilə bağlı efirlərimizdə müstəqil mətbuatıq. Heç kəsin cibində əlimiz yoxdur və biz həmin neqativlikləri canlandırmışıq, demişik. Demirsiniz ictimai nəzarət prezident, cənab prezident, möhtərəm prezident. Demirsiniz ictimai nəzarət, biz ictimai nəzarəti təmin etdiyimiz üçün bugün ağır cinayətlər məhkəməsinin qarşısındayıq. Törətmədiyimiz cinayətlərin qarşısındayıq. Bugünləri bizdən haqq hesab sorulur. Nəyin haqq hesabını sorurlar? Üçüncü gələn şahid var idi, Adil Xudadatov. Və onu biz eşitdiyimizə görə bu adam 200 minlik, 300 minlik rüşvətlə bağlı bu adamı tutublar, həbs eləyiblər, 30 gün müddətində saxlayıblar. Vəkillər sual verdi, o dandı, o bunun üstünə getmədi. Siz təsəvvür eləyin, əli pulla oynayan, rüşvətin içində, korrupsiyanın içində batan adamları gətirib Əvəz Zeynalının üzünə qoyub baş prokurorluq. Baş prokurorluğun nə marağı var idi? Həmin o südəmər uşaq, Teymur Qarayevin nə marağı var idi? Nə marağı var idi ki, bu adamları məcbur eləyir ki, deyir, mən Elnurun adına bir dəfə çəkmişəm, amma istintaq materialının içində deyirlər ki, dəfələrlə Elnur Əvəz Zeynalının adını çəkib. Elə bir şey olmayıbsə, nə marağım var? Haradasa bir 15-16 şahid dindirilir və bütün şahidlər də bu ictimaiyyətin gözü qarşısında dindirilir və onlardan biri Şahbaz, indi sağ olsun millətimiz ad qoyubdu, Şərbaz Qasımov. Həmin o Şahbaz Qasımov deməli gəldi, Azərafta yolun o Salih Məmmədovun birbaşa əməkdaşı idi, gəldi, qıpqırmızı dayandı, üzünə çıxdı, getdi. Bunun da haqq hesabı sorulacaq. Yəni, təkcə bu günləri məhkəmə prosesi gedir, başımız qarışıqda yox. Bunun da bir gələcəkdə haqq hesabı sorulacaq ki, necə sən bir insana şər ata bilərsən. Yəni, qalan şahidlərdə özünüz görürsünüz. Görmədim, bilmədim, eşitmədim, görməmişim. Əgər həqiqətən də bu deyirlər nüfuz al verir. Güya Əvəz Zeynallı o qədər böyük nüfuz adamıdır ki, bu icra başçılarına təzik, təsir etmək gücünə malik olub. Bunlar da qorxublar, qanunsuz iş görüblər. Vəkillər soruşdular, sual verdilər ki, siz qanunsuz mu iş görmüsünüz? Dedilər, yox, biz qanunlu iş görmüşük. Qanunlu iş görmüsünüzsə, o zaman nüfuz alveri maddəsinin bura Əvəz Zeynalıya Elnur Şükürova qarşı qaldırmağı nə mənası var? Qanunlu iş görmüsünüzsə, qanunsuz iş görmüsünüzsə, Əvəz Zeynalı və Elnur Şükürova yanında həmin icra başçıları da əyləşməlidir. Onlar qanunsuz iş görüblər axı. Yəni, belə bir paradoks ətrafında qalıblar və çox maraqlıdır ki, dövlət məmurlarına qanunlar işləmir. Qanunlar ancaq sahibi yiyəsi olmayan, arxasında adamı olmayan, o necə deyərlər, jurnalistlər üçündür, adi sıradan vətəndaşlar üçündür, qanun bizim üçündür. Qanun o yuxarı Azərbaycanda yaşayanlar üçün deyil, aşağı Azərbaycanda yaşayanlar üçündür.